Cəbhənin Tovuz rayonu istiqamətində isə Azərbaycanın yaşayış məntəqələrinin atəşə tutulması nəticəsində dinc sakin yaralanıb. Rayonun Əlibəyli kənd icra nümayəndəsinin bölgə müxbirimizə verdiyi məlumata görə kənd axşam saat 8 radələrindən başlayaraq 4 saat ərzində atəşə məruz qalıb. Açılma zamanı kənd sakini 33 yaşlı Xatirə Əliyevə qolundan yaralanaraq rayon mərkəzi xəstəxanasına yerləşdirilib. İsmail Nəbiyevə məxsus 150 kvadrat metr sahəsi olan yaşayış evi isə yanaraq yararsız vəziyyətə gəlib. Açılma nəticəsində kənddə ümumilikdə 100-ədək evə ziyan dəyib, qarşı tərəf cavab atəşi ilə susdurulub.